Təbii ki, qabaqdan gələn böyük hadisələrin, ölümlərin 2025-ci ilə qədər gələcəyini deyirəm. Təbii ki, bunların qabağına almaq yolları da var. Deyirsiz ki, olacaq, olacaq necə qabağını alaq? Çox rahat. Dünya idarə edilən, qərarlar verən beynalxalq qurumlar var. Böyük idarələr və böyük dövlətlər. Qərarlar onlar verir, savaşlar onlar yaradır. Ölümlər onlara qərar verir. Onların ölümlərin qərarlar onları verir. İnsanlar çoxdu yoxsa onlar? Bütün əl altında olan idmançıdan tutmuş mühafizə qorumlarına qədər dünya idarə İngiltərə, Almaniya və Amerika, Rusik ölkələrində qərar onlar versə də idarəçilik o birlər eləyir, güclülər. İnsanlar başa düşsə ki, bu gün ayaqda qalan ona qərar verənə bu gün bunun əlindən elətdirsə də sabah o da öləcəyik. İnanın ki onlara dur deyəcəyik. Biz qaralar onlara dur deməliyik. Dur